Salam əzizləyicilər. Sabahınız xeyir olsun. Bugün həftənin 4-cü günü. Beyləqan qoyun quzu bazarına hər birini salamlayıram. Aprelin 14-ü, 4-cü ay 2022-ci il. Sağ ol qardaş, Allah köməyin olsun. Neçədir bunların qiymətləri? Əmin, neçədir bunların qiymətləri? 210 manatdan. Erkəkli kişilidir. Nə qədər ətlər olar, əmin? 17 kilo. Bunlar neçədir? Məlum, bunlar 2-yədir. 200 manat. Bəli. Erkəkli kişilidir qadır. Erkəkli kişilidir, alıqçı yoxdur. Bazar zəifdir, hə? Bazar zəifdir, yəqin oruçluqla bağlı. Bəli, İnşallah yaxşı olur. Düzələr, düzələr inşallah. Allah bazarınızı versin. Sağ ol qardaş, sağ ol, var olasın. Ben alacağım kanalın için. Salam öleyküm. Allah pazarı versin. Neçədir bu quzuların qiymətləri? Onlar 135 lira. 135 lira. Erkəkli kişilə mi? Kardeş bunlar neçədir? Bunlar 125 lira. 125 lira. Erkəkli kişilidir. Kisəyəkəkisi. Allah pazarı versin kardeş. Qiymətlər nədir kardeş? 150 ilə. 150 manat. Erkəkli kişidir. Kişidir. Allah pazarı versin kardeş. Çəkisi nə satır? Çəkilərdim, soruşum da nə qədər var? Bunlar da sıcaklar. 16 kilo. 16 kilo. Salam Mölöç kardeş, Allah pazarı versin. Neçədir bu qoyunların qiymətləri? 270. 270. Yetik qoyunlar 270 manat. Neçənci qarnadır kardeş? 2-3. 2-3. Bir də var içində. Bir də var. Allah pazarı versin kardeş. Kardeş salam Mölöçü, Allah pazarı versin. Sağ ol kardeş, hoş geldin. Çok sağ ol, minnettarım. Neçiyede kız var minnettarım? Hayır kardeş, 3-8'den DNA falan olsa. 3-8'den. Erkekli kişiydi kardeş. Burada bir tane kişi var. Ətləri nə qədər olar, təmiz ətləri? Bunlar ətləri kardeş, tertəmiz o yalanlar mənim Allah matmışım. Arada 14 kilo. 14-15 kilo. Allah pazarı versin. Çok sağ ol, düzün dediğin için teşekkür ederim kardeş. Həm salam mələyküm. Aleyküm selam. Allah pazarı versin. Neçədir bu quzuların toğulun qiyməti? Neçədir? Bunu 200 manata deyir, amma lan olsa razılaşmaz, erkək deyir. Bu da 2 dişi qoyun. Boğazlı qoyun. Boğaz deyir, elə bir taş duruşlu parası satılır. Ətlik də. Neçədir bunun neçə? Bunu 385-ə deyir, yalanın olsa razılaşmaz olmaz. 385-ə. Qardaş, bu quzular neçəyə? Salam mələkü, kızlar. 145'e. 145'e. Erkəkli kişidir, ha? Yok, bu da 150. 150. Böyle koçlar var, toğludur. En 500 manattan değil. Salam Mölökü kardeş, Allah pazarınızı versin. Neçədir balalı qoyunlar? Balalı qoyun 320 ilə. 320 ilə. Neçənci bal yadırlar? 1, 2, 3, 4. 1, 2, 3, 4. Balalar da erkəkli kişidir. Erkəkli də var, dişi də var. Bir ələqə nömrəsi qeyd edirsən. 050. Bəli. 968. Bəli. 92. Bəli. 99. Allah pazarı versin kardeş. Kapınızda da var kardeş. Bəli, bəli. 500 manatda. Erkəklər 500 manatda. Şeydir.
Həmi qiymətlər neçədir? 1500 manat arası. Həmi qiymətləri? Dedim də 1500 manat. Görlük deyə bacı olur. Görlük deyə bacı olur. Bu boşluqdur. Qiymətlər? Kəsmək üçün deyil. 1500 manat. Bəli. Allah bazarınızı versin. Sağ ol. Qardaş, salam öləkü, Allah pazarı versin. Neçəyədir quzuların qiymətləri? Yaxından gəlir. 125 ilə deyirsən, 110 ilə verərsən. Hamısı da yerkəkdir. Hamısı da yerkəkdir. Salamat olunanlar. Yüz başda qapıda. Yüz başda qapıda da. Qiymətləri. Qiymətləri belə razılaşır. Salam mələkəm, Allah pazarı ver. Neçədir bu quzuların qiyməti? 125 manat. Erkəkli kişidir. Allah pazarı versin. Qardaş, salam mələkəm. Mələkəm salam. Allah pazarı versin. Sağ ol, sağ ol, Allah kömək olsun. Neçəyədir bu quzuların qiymətləri? 130 manat olur. Saxlamalı quzuların 130. 130. Qapında da var? Qapıda da bir 10 dənəsi var. 10 dənə var. Bir ələqə nömrəsi versən bizə. Bunlar da şeylə daha saxlamalı. De gəlsin. Bunlar 130. Nömrəni qeyd elə. 050. Bəli. 598, 79, 56. Allah pazarı versin. Sağ ol, Allah kömək olsun. Salam mələkəm qardaş, Allah pazarı versin. Neçədir bu quzuların qiymətləri? Qardaş, valla biz almaq istəyirik, qardaş. Nəsib qardaş? Neçəyə? 125. 125. Erkəli dişildi qardaş. Allah pazarınızı versin. Alanın da, satanın da qardaş. Sağ ol, Aybrak, sağ ol. Allah sana sağ olasın. Çox sağ ol. Sənlə bazara da əşk eləməsin. Çox sağ ol, minnətdarım qardaş. Qaqa, sabahın xeyir olsun. Allah pazarı versin. Neçəyədir bu quzuların qiymətləri? 200 manatdan. Erkəkli dişilidir. Aşıqlı quzular da. Allah pazarı versin qardaş, dəyim mi? Dəyim. Ayağım, minayağım. Qardaş, salam aleyküm. Salam aleyküm. Allah pazarı versin. Neçəyədir qardaş quzuların qiymətləri? Bunlar son alacağım 65 lira. 165 lira. Erkəkli dişidir qardaş. Hamısı erkəkdir. Bir əlaqə nömrəni də qeyd elə qardaş. Bəli. 668. 050. 668. 5939. 5939. Lazım olsa hər səbəb 450 dənə idi. Satmışam bir 320-si qalıb. 320 dənə qardaşın eyvanı var. Kim almaq istəsə əlaqə saxlaya bilər. Allah pazarı versin qardaş. Hörmətli izləyicilər, bax belə quzular var qardaş, 120 manatdan deyir, erkəkli dişili. Bunlar da 115 manatdan deyir. Salam mələk qardaş, Allah pazarı versin. Neçəyədir balalı qoyunda? Alnı övrəm. Neçədən aldınız? Xeyirli olsun. 400-dən 200-dən. 400-dən? 400-dən. Allah pazarı versin. Qulu beyləqanlı. Bəli. Abi nə evi? Allah kömək et olsun qardaş. Neçəyədir keçirən qiymətlər həmin? 150 manat. 150 manat. Balalı. Neçənci bal yadı həmin? 3, 2, 1. 2 də var, 2 də var, 1 də var. Bir ələqə nömrəsi yerləşdirirsiniz. Ehtiyac deyil. Allah bazarınızı versin qardaş.
Həm salam ölökü, Allah pazarı versin. Çox sağ olun, minnətdarım. Neçədir balalı qoyunlar? 200 balallar 300 manat. 200 balallar 300 manat. Hər balallar 250 manat. Boş 500 manat. Boşda 500 manatdır, sonra baxarlar. Yəni kimə ehtiyac olsa bundan çox 30 dənə. 30 dənə. Yəni hamısı da 1-2 qarış. 1-2 qarış. Hamısı elə qarış. Allah pazarınızı versin qardaş. Bir əlaqə nömrəyə qeyd eləmi? 050 Bəli. 429 1050 050 429 1050 Salam Mələk qardaş, Allah pazarı versin. Neçədir bu boğaz qoyunlar? Bunlar 7 damsı 2 ilə deyir. 200 manatdan. Belə heyvanların qapında da var. Var, var. Bir əlaqə nömrəsi qeyd elə də, sən əlaqə saxlasın. 051 051 504 04 06 06 Qardaşın əlaqə nömrəsi. 200 manatdan deyir, qapısında da var. Kim almaq istəsə əlaqə saxlaya bilər. Hamısı da qızıl yeri. Allah pazarı versin, qardaş. Həm salam mələkü, Allah pazarı versin. Neçədir qardaş bu qoyundan qiymətləri? 320-yə, 330-a. 320-yə, 330-a, balalı qoyundan. Hamısı balalı, bizdir, hamısı bizdir. Deyil balalar da deyil. Cavan, hep cavan. Allah haqqı. Gəl, cavan. Qardaş, bir dənə əlaqə nömrəyə qeyd edə də. 050 Bəli. 341 Bəli. 43 43 Allah pazarı versin. Qardaş, salam mələkü. Allah pazarı versin. Neçədir bu balalı qoyunlar? 320 ilə. Neçəndi bal ya? 1-2. 1-2. Katalalı 3-cü var. Qapınızda da var qardaş. Var, var. 100 dənə qapıda var. 100 dənə də qapıda var. Bir əlaqə nömrədə qeyd edək. 51 674 4701 Kim almaq istəsə qardaşın əlaqə saxlasın, qapıda da 100 başdır. Adımı təyyardır. Hörmətli izləyicilər, bu belə quzular var. Qardaş 85 manatdan deyil. Heyvan bir ət, öy. Qiymətlər nəsədəndir qardaş? Sonları 55. Son 55. 155 var. Erkəkli dişidir? Erkək. Erkək. Allah pazarı versin qardaş. Qardaş, salam mələkü. Allah pazarı versin. Neçəyədir bu quzuların qiymətləri? 200 manatdan. Erkəkli dişilidir? Nə qədər ətlər olar təxminən? 16 şura. 15 Çərman götürür. Həm salam mələkü, Allah pazarı versin. Neçədir bu boğaz qoyunlar? 220 ilə. 220 ilə. Neçəndi bal yadam? 1-2 toğlu. 1-2 toğlu.
Alan olsa da düzelişme yeri vardı. Bir eləqə nömrə qeyd elə də. 150. Bəli. 640. Bəli. 0223. 0223. Qapında da var əmi? Var, 400 var. 400-ə qədər qapı da var. Allah pazarı versin əmi. Bu üstün kızlar cesisiye bak. Kıymetler nedir kardeş? Kıymetler bunları ama 145'den verir. 145. 155. 155'den verir. Erçeli dişi de. Erçeli dişi de. 155'den. Allah pazarını versin. Alanın da satanın da. Salam Mölökü. Allah pazarı versin. Çok sağ ol. Neçiyədən bu quzuların qiymətləri? Heç vallahi. Neçiyəlik yoxdur. Elə kim nə versə. Atama zəng götür. Razı olsun. Çalışmır. Malımızı alan yox. Elə buna söykəndə qalır. Neçiyə deyirsən həmin? Ne? Baha. Neçiyə deyirsən qardaş? Neçiyə deyirsən? 160 lan, 65 lan. Versən məsələn orta bax edəm kəndi. Çörə. Amma olar. Alan yoktur, veren yoktur. Çetin bir kaziye saklamak olmuyor. Allah öz kömü olsun. Allah pazarı versin. Sağ ol. Allah abone pazarı versin. Çok sağ ol. Ne bakışı? Yazın Pelikan pazarı. Bu Pelikan. Erkeli çilidi hem bu. Erkeli çilidi. Erken. Hamısı erken. Ha, çeşek size. Tam